Azərbaycan ordusu və Azərbaycan diplomatiyası sayəsində işğal olunmuş ərazilər geri qaytarıldı və işğaldan azad olundu. Bu nəyin nəticəsi idi və sizin fikrinizcə müharibə bununla da bitdimi? Torpaqlarımızın 20% 30 il düşmən əlində olub və bir çox təbəqələrdə, əhalinin bir çox təbəqəsində bir ümitsizlik yaranmışdı və ümumiyyətlə millətin psixologiyasına bu artıq çökmüşdü, pis təsir eləmişdi və cəmi 44 gün ərzində bu torpaqların azad olunması bütün millətin ruhunu özünə qaytardı, onun tarix şuurunu, milli şuurunu özünə qaytardı, millətin qəddi düzəldi, başı ucaldı, təkcə Bakıda, Azərbaycanda yox, bütün dünyada yaşayan azərbaycanlılar və onlarla mənim geniş əlaqələrim var, indi zəngləşir eləyirik. Nə boyda bir iş görüldüyünü hələ bir zaman keçdikcə biz daha dərindən dərk eləyəcəyik. Bu hamısı oldu Azərbaycan ordusunun qəhrəmanlığı sayəsində, Azərbaycan Ali Baş Komandanın komandanının illər uzunu apardığı deməli ardıcıl mübarizə nəticəsində və iş nəticəsində yəni bizə bəzən elə müxalifətdə müxtəlif təbəqələrdən olan insanlar da Azərbaycan hakimiyyətini həmişə tənqid eləmişik, yummuşuq, demişik ki, niyə bu məsələlər həll olunmur, nə vaxt həll olunacaq və s. Və Azərbaycan prezidenti də sakitcə, amma həmişə inamlı şəkildə deyib ki, Azərbaycan torpağında heç vaxt ikinci bir erməni dövləti qurulmayacaq. Və hadisələr göstərdi ki, o bu sözləri deyəndə səbirlə əslində o günü hazırlayırmış, o günə hazırlaşırmış və dediyiniz kimi diplomatik yolla sonra ölkə içərisində ordunu hazırlamaq yolla, hərbi sənayeni inkişaf elətdirmək yolu ilə həmin qələbəni yaxınlaşdırırmış, o qələbiyə hazırlaşırmış. Və ona görə də çox təbii ki, burada Türkiyənin mənəvi dəstəyi son dərəcə ciddi rol oynadı. Azərbaycanın ordunu yeni silahlarla təmin eləməsi, sonra bir sıra təbii ki, bizim 2016-cı ildə aprel döyüşlərində bilirsiniz, 2 gün, 3 gün bu döyüş gedən günlərdə nə bilim, onlarla ölkə Azərbaycana ölkə prezidentləri dur, bu savaşa saxla və yəni müharibə olmasın deyənlər vardı. Amma bu dəfə daha sakit qarşıladılar. Çünki bu işin həllini öz öhdəsində götürmüş Minsk qrupu 30 ildə demək olar ki, heç bir iş görmədi. Yəni yarandığı gündən daha doğrusu heç bir iş görmədi. Sadəcə gəzdi, turist təşkilatı kimi gəh bu ölkədə, gəh o ölkədə müxtəlif sənədlər qəbul olundu, müxtəlif razılaşmalar oldu. Amma bunların hamısında Azərbaycandan bir güzəş tələb olunurdu. Hansı güzəş? Onu soruşan yox idi. 1 milyon insanı qaçqın düşüb, rayonlarını itirib, düşmən gəlib onun torpağında istehkamlar qurur. Amma üstəlik Azərbaycan razılaşmalıdır, nəyisə güzəşdə getməlidir, nəyə güzəşdə gedə bilər. Bugün güzəşdə getmişik, ermənilər yenə bizim torpağımızda yaşayacaqlar. Amma həmin vaxtlarda ermənilərin artıq, belə deyim ki, həyatsız bəyanatları başladı səsləməyə ki, Qarabağ Ermənistanındır, Qarabağ heç vaxt Azərbaycanın olmayıb, sonra yeni torpaqlar üçün yeni savaşlar və s. və s. Cəvəngiyyatdır. Əlbəttə o yeni torpaqlar üçün yeni savaş deyəndə onlar Ermənistanla Azərbaycanın savaşmağını təkcə nəzərdə tutmurdular. Onlar gördünüz ki, bu müharibə başlayandan sonra davamlı olaraq yalan üfürdülər dünyaya ki, Türkiyə Azərbaycanın yanındadır, Türkiyə savaşır bu meydanda, hərb meydanında başqa muzdular da var. Halbuki onlar həmişə bu yolu seçiblər. Dünyanı azdırmaq üçün öz elədiklərini bizim adımıza yazıblar. Və buna görə də hər yerdə yayıldı ki, güya biz muzlu döyüşlər gətirmişik Suriyadan, haradan, halbuki heç biri yoxdur. Amma erməni döyüşçülərin arasında nə qədər muzlular olub, bu dəqiqə məlumdur. Ölənlərin, yaralanların içində və s. Azərbaycan bunu təsbit edir və yəqin ki, lazım olanda üzə çıxaracaq. Beləliklə savaş bitdi və Azərbaycan
bu əsrdə hissə verdiyi torpaqların böyük bir hissəsini geri qaytardı. Göstərdi ki, bütün parametrlər üzrə, hərbidə, bu son dönəmlərdə, diplomatiyada, ondan sonra dünya mediasıyla işləməkdə, ordunun psixoloji durumuna görə, hər şeydə Azərbaycan bir millətin ümumi, belə deyək ki, əxlaqına görə Azərbaycan Ermənistandan çox-çox üstündür, yuxarıda dayanır. Azərbaycan onların riyakarlığını bacarmır. Onlar bizim torpaqlarımızda daşı daş üstə qoymayıblar. Onlar insanlıqdan uzaq deməli, izlər bıraxıblar orada məscidlərin, mədəniyyət abidələrinin, tarixi abidələrin, ziyarətgahların dağıdılması. Biz erməni abidələrinə toxunmamışıq. Yəni, erməni burada göstərdi ki, onlar təkcə Xocalı soyqırımını törətməklə qalmayıblar. Onlar həm də soyqırımı, mədəni soyqırımı aparıblar. Azərbaycana, İslam'a aid olan nə varsa hamısını məhv eləyiblər. Sabir bəy, bu müharibə dövründə Türkiyənin və Rusiyanın mövqeyi necə oldu və nəzərə alsaq ki, Rus sülh məramları Qarabağdadır və bu da Azərbaycan cəmiyyətində bir qədər qıcıq doğurur. Sizin fikrinizcə, Azərbaycan hökuməti Rus sülh məramları 5 ildən sonra öz ərazilərindən çıxara biləcəkmi? Şübhəsiz günün birində sülh məramlar Azərbaycandan çıxacaq. 5 il, bəlkə biraz artıq əski, onun fərqi yoxdur. Yəni, ilk razılaşma 5 il üçündür. Adətən bizim cəmaat xalqları, əlbəttə biz istəyərdik ki, bizim torpaqlarımızda kənar bir dövlətin, qonşu dövlətin ordusu olmasın. Biz istəyərdik ki, sülh məramlı da olmasın. Elə sülh məramlılar Azərbaycanla Ermənistanın sərhədində dayansınlar. Amma bu barışın, bu savaşın sonu olmalı idi. Yəni, kimsə araya girməli idi, barışdırmalı idi, bu barış legitim olmalı idi, bunun üçün də ya Minsk qrupu eləməli idi bunu, ya da Ermənistana təsir gücü olan bir dövlət eləməli idi. O da Rusiya idi, çünki Ermənistan az qala Rusiyanın bir vilayətinə çevrilib. Rusiya elədi, sülh məramlı qüvvələr adı ilə böyük texnika gətirdi və indi Rusiya, Rus orduları tədricən heç bir silah işlədilmədən, Ağdamı, əsgər şəhid olmadan, insanlarımız ölmədən, kəndlərimiz, şəhərlərimiz dağılmadan Ağdam, Kəlbəcər və Laçın işğaldan azad olunur. Amma Rus ordusu da gəlib və Rusların təbii ki, bu gəlişinin bir məqsədi savaşı dayandırmaqdırsa, bir məqsədi də burada olan erməni, dinc erməni, dinc erməni ağrısın, dinc erməni yox. Yoxdur, erməniləri qorumaqdır. Erməniləri, ermənilərə aid olan abidələri, halbuki abidələrin çox alban abidələrdir. Qorumaqdır, əslində bizim xalq da onu eləyər, bizim ermənilər, dinc ermənilərlə, dediyim kimi, sakit, öz həyatını yaşayan ermənilərlə işimiz yoxdur, onlar Bakıda da yaşayırlar. Sadəcə Rus qoşunlarının gəlişi ilə Rusiya dünyaya göstərdi ki, hələ Cənubi Qafqazdakı maraqlarından əl çəkməyib. Budur. Amma biraz belə dərindən düşünəndə fərq də göz qabağındadır. Bizim bəzi adamlar deyirlər ki, hər 88-ci ildə gəldi Rusiya ordusu, o vaxt Rusiya ordusu deyildi, Sovet ordusu idi. 90-cı ildə gəldi Bakıda qırğın törətdi. Mən də deyirəm ki, 88-ci ildə biz SSR-nin bir parçasıydıq və meydan hadisələri əvvəldən axıra SSR-nin rəhbərliyini ittiham eləməklə məşğuldur. Biz Qarbaçovu və onun idarəçiliyini inkar eləyirdik, onların erməni pərəstliyini tənqid eləyirdik. 90-cı ildə yenə Moskvada belə bir məlumat yayılmışdı, yalan məlumat, güya Azərbaycan Xalq Cəbhəsi deməli, SSR-ni dağıtmaq üçün yaranıb, İranla sərhədləri açır, Azərbaycanda hakimiyyət çevrilişi olacaq. Və s. buna görə də yenə Azərbaycan SSR-nin bir tərkibi idi, tərkibində bir parçası idi SSR-nin. Ordu gəldi, burada faciəli bir deməli, iz qoydu Azərbaycanda qara yanvar hadisələri, 20 yanvar hadisələri, dinc əhali, uşaq, qadın qırıldı və təxminən 19 ay qalandan sonra axır ki, çıxıb getdi SSR-i artıq SSR-nin dağılacağı göz qabağında idi. QTÇP baş vermişdi və s. Ona görə
o gələn orduyla bu gələn ordunu müqayisə edilmə olmaz. O SSR-nin ordusu idi. Biz də SSR-nin bir parçası idi. İndi Azərbaycan müstəqil bir dövlətdir. Gələn də qonşu bir dövlətin sülməramlı ordusudur. Sülməramlı qüvvələrdir. Ən azı adı sülməramlıdır. Ona görə də şübhəsiz burada Azərbaycanın bir müstəqil dövlət kimi manevr imkanları və öz sözünü demək imkanları var, qalır və bundan həmişə istifadə edə bilər. Ona görə də mən çox bədbin deyiləm. Mən hesab edirəm ki, burada parlaq bir qələbə qazanılıb. Azərbaycan ordusunun, Azərbaycan əskərinin, Azərbaycan igidlərinin, Şuşanın fəthi dünya hərb tarixində qızıl səhifələrdən biridir, nadir bir hadisədir. Azərbaycan ordusunun gücü göründü, onun bütün öz torpağa bağlılığı, silahdan istifadəsi, savaşı bir müstəvidən ayrı bir müstəviyə keçirməsi, dinc əhalini yox, ancaq o savaş texnikasını vurması, bunlar hamısı qeyri-adi hadisələrdir. Ona görə də hesab edirəm ki, Azərbaycan 44 gündə, bəlkə 44 gün ildə görmədiyi qədər iş gördü. Dünya Azərbaycanı tanıdı. Təbii ki, bir dövlət kimi tanıyırdılar, amma onun həm də gücünü bildi, onun öz torpağını qorumaq əzmini bildi. Azərbaycan devlətinin də, onun deməli, dövlət başçısının da dünya mediasına verdiyi müsahibələri gördünüz və məlum oldu ki, o bizim medianda liderinə çevrilib artıq. Yəni, müxtəlif ölkələrin jurnalistləri gəlirdi, hərəsi öz dövlətinin hikkəsi ilə, iddiası ilə Azərbaycanı ittiham eləmək, onun hamısında cavabı verildi. Sabir bəy, Qarabağda birgə yaşayış məsələsi var, ermənilərlə Azərbaycanlar müxtəlif ərazilərdə birgə yaşayacaqlar və sizin fikrinizə bu birgə yaşayış mümkündürmü? Məncə, mümkündür. Birinci, bizim xalqımız çox mərhəmətli bir xalqdır və təəssüf ki, unutqan bir xalqdır. Biz 1905-ci ildə, 5-6-cı ildə erməni-müsəlman davasında İrəvandan başlayaraq Zəngəzur, Naxçıvan, Gəncə, Bakı, Qarabağ, bütün hər yerdə bu qırğınlar olmuşdu və onda da Rus silahı ilə o vaxtki Çar Rusiyası silahı ilə silahlanmış ermənilər bizim dinc əhalini öldürmüşdülər. Hər yerdə qətlə yetirilmişdi. 1918-ci ildə Bakıda mart ayında Daşnaksusunun başçılıq elədiyi erməni çətələri yenə Leninin göndərdiyi silahla silahlandılar və bolşeviklərlə əl-ələ verib Bakıda dinc əhalini, 15 minə yaxın dinc əhalini Bakıda silahsız, onda da əhalinin Of tüfəngi də yığılmışdı, necə ki, 88-ci ildə yığıldı. Və bu dinc əhalini onda, deməli, bolşevik erməni birlikləri Bakıda, bizim əsas ən böyük şəhərimizdə, sənaye mərkəzində qanına qəltan elədilər. Dinc vəhşiliklər törədildi, indi onu oxuyanda adamın, yəni belə, heyrətə gəlirsən ki, bu necə, vəhşi bir millətdir ki, bunun dəstək xətti qətiyyən dəyişilməyib. 1905, 1918, 1988 yenə qadına, yenə uşağa, yenə yaşlıya rəhm eləmədən, yenə dünyanın ən alçaq, deyək ki, vəhşilik üsullarından istifadə eləmək, onlar hamısı göz qabağındadır. Amma yenə nə oldu? 1906-cı ildən sonra yenə barış oldu, yenə bir yerdə yaşadı. 18-ci ildə o qırğından bir neçə ay keçmiş, yəni, 2 ay keçmiş, əslində, may ayında biz müstəqilliyimizi elan eləyəndən sonra Bakıya gəldi, sentyabr ayında hökumət dəyişildi, parlament gəldi Bakıya. O parlamentdə Daşnaq partiyası bir fraksiya kimi iştirak eləyirdi. Və Bakıda, baxmayaraq ki, mart ayında bu cür qırğın törədilib, Bakıda 20-ci il, yenə ermənilər qaldılar yaşamağa, yenə 20-ci ildən sonra gəldilər. Əksinə 20-ci ildən 30-cu illərdə Kirov vaxtında, ondan sonra hətta bir Mayrov gəldi, Mayliyandı, nə idi, hər halda Mirzəyan bunlar gəldilər. Deməli, Azərbaycanda hakimiyyət başına gəldilər. Azərbaycan bütün rayonlarda NKVD deyilən təşkilatın başında ermənilərdir. Ondan sonra 37-ci ildə repressiyanı eləyən ermənilərdir. Yəni, burada bizlə yaşadılar və əksinə burada getdikcə daha böyük vəzifələrə yiyələndilər. Ta 88-ci ildə yenə bir neçə rayonumuz Bakıda baş, deyək ki, rayon katibi erməni, rayonlarda müxtəlif vəzifələrdir. Ona görə də, yəni biz
23-cü ildə o boyda vilayət yaradıldı orada. O vilayətdə biz şərait yaratdıq ki, ermənicə qəzet çıxırdı, Azərbaycanca qəzet çıxmırdı. Ermənicə yazılar yazılırdı, Azərbaycanca yazılmırdı. Yəni, bu şəkildə. Bu işin bir tərəfidir, yəni bizim unutkanlığımızdır. İkinci tərəfidə yenə elə həmin ermənilər Azərbaycana bu nifrətləri ola-ola, biz bunların bir yerdə yaşaya bilməliyik deyə-deyə, amma elə həmişə yaşayıblar. Və ermənilərin bütün varlığı əslində türklərlə dinc yaşamını yanaşı yaşamaqdan keçir. Onların gələcəyi Türkiyə ilə və Azərbaycanla dinc qonşuluqdan keçir, barışdan keçir, bir yerdə yaşamağa öyrənməlidirlər. Onların Ermənistandan köçürülən azərbaycanlılar gəliblər, 50, 51, 52-ci ildə köçüb gəliblər. Bu gündəli onların yaşadığı, onlara aid olan kəndlərin bəziləri Ermənistanda boşdur. Çünki onlar o şəraitdə, o yerdə ancaq azərbaycanlılar yaşayıblar, türklər yaşayıblar. Ona görə də indi onlar nə qədər nifrət püskürsələr də və biz də belə bir yerdə ola bilməliyik desək də, amma məncə Xan kəndini ermənilər qayıdırsa, biz də qayıtmalıyıq. Dağlıq Qarabağın içində o vilayət deyilən yerdə 52 Azərbaycan kəndi vardı, ora qayıtmalıyıq, bu bir prinsipdir. Bu, o torpaqların bizə aid olduğunu göstərmək üçün bizim atacağımız növbəti addımdır. Bu artıq savaş deyil, bu artıq dinc yolla, amma özünü təsdiqdir. Və mən elə gəl ki, bir neçə müddətdən sonra artıq bu bütün savaşlar unudulur və qonşuların bir yerdə yaşamaqdan barışmaqdan başqa yolları yoxdur. Mən belə düşünürəm. İndiki vaxtda bu biraz deyək ki, bilirəm ki, cəmaat arasında, xalq arasında əzizlərini itirmiş və ermənilərin min cür zülmünü görmüş adamların arasında o qədər də belə xoş qarşılanmayacaq, xoş qarşılanmaya bilər. Amma indi biz tarixin təcrübəsindən dərs almış adamlarıq və ona görə bu yol məncə qaçılmaz yoldur. Nəzərə almalıyıq ki, Ermənistan dövləti bizim torpaqlarımızda qurulub və orada bizim tarix ərazilərimiz var və günün birində imkan olsa bəlkə də bizim o torpaqlara da qayıtma imkanımız olar və orada da yanaşı yaşamağa məcbur olar. Sabir bəy, ölkə prezidenti prezident Əliyev də qeyd etdi ki, Ermənistan Azərbaycan qarşı hərbi cinayətlər törədib, xeyli sayda maddi və mənəvi ziyan vurur və buna görə də təzminat ödəməlidir, buna görə cavab verməlidir. Bugün Ermənistanın Azərbaycana təzminat ödəməsi məsələsi nə qədər realdır və siz qeyd etdiyiniz həmin tarixi torpaqlara qayıtmaq? Təzminat bir hüquqdur və xalqın onu tələb eləmək haqqı var. Savaş olub, işğal eləyib o torpaqları, tamam gəlib 30 il yaşayıb. 30 ildə bu niyə bizim, deməli, min illər boyu yaranmış sərvətlərimizi bu şəkildə məhv eləyib? Yax, biz ermənilərin burada kilsələri var, toxunan olmayıb. Bakının ümumi şəhər salmasına görə erməni qəbristanlığı, orada o qəbristanlıqda tikinti getdi. Ən az o 1 milyon qaçqını yerləşdirməyə bizə evlər lazımdır, ev tikilməli idi. Ermənilərə bəyan edildi, hamısına bildirildi, qohumları burada olanlar var. Kim istəyir, gəlib məzarın köçüsünü aparsın, ya başqa yerə bilər. Yəni, biz onların elədiyi işlərin heç birini görməmişik. Biz tamamilə başqa tipli bir millətik. Biz özümüz heç vaxt onlarla müqayisə eləməli deyilik. Yəni, indi belə məlum olur ki, onların kilsəsi də, əgər o kilsə insana mərhəmət öyrətmirsə, o kilsədə insanlıq öyrənmirsənsə, o kilsədə ancaq qonşuya nifrət, ondan sonra belə orada, deməli, o kilsənin Allahı yoxdur. Deməli, o kilsə insanlıq öyrətmir. Onda o din onların nəyinə lazımdır? O şey deyil, o əslində xristiyanlıq deyil. Qırqaryan kilsəsi, o bir təşkilatdır, ayrı bir təşkilatdır, terror təşkilatıdır. Onun o kilsəsi də terror mərkəzdəsində. Ona görə də biz bu dağıdılmış abidələrimizi, yurtlarımızı indi baxanda görürsən ki, bu yüz illər boyu qurulmuş bir mədəniyyət, qurulmuş bir həyat tərzi var idi orada.
hara getdi, niyə bu günə düşüb? Ona görə də bunu bağışlama olmaz. Onların hamısı hesablanmalıdır və indi burada bilirsiniz 60 milyonla 300, 60 milyardan 300 milyard arasında rəqəmlər deyilir. Hər nə olur olsun. Aporta bir rəqəm. Amma beynəlxalq məhkəmələrə verilməlidir. Bu mənzərə çəkilməlidir və bütün dünyaya göstərilməlidir. İndi Xarici İşlər Nazirliyi, o diplomatik korpusun korpusu yığıb aparıb, onlar görsünlər onu. Bu vandalizmi gərək bütün dünya görsün. Bunlar, yəni bunların mədəniyyət deyilən şeylə heç bir əlaqələri yoxdur. Bunlar özlərinin deməli o uydurma tarixini, yalancı tarixini, yalancı hansı böyük mədəniyyət abidələri var göstərsinlər. O kilisədə yazılmış kitabları bunlar mədəniyyət sayılarsa, o mədəniyyət onlara xoşbəxtliyi gətirmir. Bu mədəniyyət onları bütün xalqlara düşmən eləyir. Ona görə də bu təzminat məsələsi, bugün müharibə bitdi, cəmaat qayıdır yerinə, sabah yenidən bu şəhərlər, kəndlər qurulacaq. Buna baxıb qətiyyən o təzminat söhbətindən əl çəkmək olmaz. O davam etdirilməlidir.